Bismillah, Əs-salamu aleykum və rahmetullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 29b. Bugünkü 3 dəqiqəlik dərsimizdə ötən dərslərin təkrarını edəcəyik. Bu dərsin sonunda isə Quranda təxminən 29400 dəfə təkrarlanan 86 sözü öyrənmiş olacağıq. Qrammatikadan istifadə edərkən tipi yaydan istifadə etməyi də unutmayın. Ötən dərslərimizdə biz feilin 4 vacib formasını öyrəndik. Bunlar fətəhə, nəsərə, darabə, səmiə feilləridir. Bu fərqliliklər mudari feilini öyrənərkən bizim üçün dəlil olacaqdır. Hazırda siz yalnız bir dəyişiklik görürsünüz. Səmiə sözünün yerinə səmiə işlədilmişdir. İndi gəlin bu feillərin bitmiş formasını məşq edək. Bu çox vacibdir, çünki feillərin bir çoxu bu formalardan biri kimi dəyişir. Gəlin tərcümə edək. Fətəhə. Fətəhə o açdı. Fətəhu, onlar açdılar. Fətəhtə, sən açdın. Fətəhtu, mən açdım. Fətəhtum, siz açdınız. Fətəhnə, biz açdıq. İndi isə suallara bəli ilə cavab verək. Həl fətəhə, nəam fətəhə. Həl fətəhu, nəam fətəhu. Həl fətəhtə, nəam fətəhtu. Həl fətəhtum, nəam fətəhnə. Gəlin indi ikinci feilimizi götürək. Nəsara, o kömək etdi. Nəsaru, onlar kömək etdilər. Nəsartə, sən kömək etdin. Nəsardu, mən kömək etdim. Nəsartum, siz kömək etdiniz. Nəsarnə, biz kömək etdik. İndi isə dialoglara baxaq və bəli ilə cavab verək. Həl nəsara, nəam nəsara. Həl nəsaru, nəam nəsaru. Həl nəsartə, nəam nəsartu. Həl nəsartum, nəam nəsarnə. İndi isə o vurdu mənasında olan daraba feilinə baxaq. Darabə, o vurdu. Darabu, onlar vurdular. Darabtə, sən vurdun. Darabtu, mən vurdum. Darabtum, siz vurdunuz. Darabnə, biz vurduq. Növbəti söz isə səmiədir. O dinlədi, eşitdi mənasını verir. Səmiə, o dinlədi. Səmiu, onlar dinlədilər. Səmiətə, sən dinlədin. Səmiətu, mən dinlədim. Səmiətum, siz dinlədiniz. Səmiənə, biz dinlədik. Son olaraq dialoglara keçək. Cavab Quran dinlədi olacaq. Məzə səmiə, o nə dinlədi? Səmiə əl-Quran, o Quran dinlədi. Məzə səmiu, səmiu əl-Quran. Məzə səmiətə, səmiətu əl-Quran. Məzə səmiətu, səmiənə əl-Quran. Bu dərslikdə bu qədər. Növbəti dərsdə görüşənə dək. Vəssəlamu aleykum.